Öncəliklə deyim ki, bu videonun sonunda Qarabağ qazisi Dünya Maliyev Əlinin video müraciətini izləyəcəksiniz. Demək istəyirəm ki, dəyərlən vətənlər, dərlü Azərbaycanlılar, əgər bu gün ölkədə Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi varsa, bir məmurun Qarabağ qazisinə etdiyi vicdansızlıqdan vicdansızlığa göz yummamalıdır. Mən siyasi bloqer Süleyman Süleymanlı, Qarabağ qazisi Dünyamalıyev Əli müraciətini e, sizlərə və gördüyü, üzləşdiyi haqsızlığı, şiddəti sizlərə təqdim edirəm. Qarabağ qazisi Dünyamalıyev Əli Abbasov Arzu tərəfindən haqsızlığa uğramışdır. Bilirsiniz ki, mən bu Abbasov Arzu haqqında, onun qardaşı haqqında, hardan maliyyələşir, bunlar kimdilər, kimin adamlarıdır, bu barədə bir video çəkmişdim. Görünür ki, çəkilən video insanlara kömək etmək, yardım etmək həvəsinə çox təəssüflər olsun ki, tərsinə Qarabağ qarsısına qarşı vəhşilik etməklə nəticələnib. Belə görsənir. Abbasov Arzu Aztelecom-da şöbə müdirididir. Deməli, ayın 8-i, noyabr ayının 8-i -si, Qarabağ qazisi dünyamalıyev əlini döymüşlər, qarnından təpiqləmişlər. Təəssüflər olsun ki, qazimiz dövlət təhlükəsizlik xidmətinə, Daxili İşlər Nazirinə bütün hər kəsə müraciət eləsə də onun işinə baxılmamışdı. 26 yaşlı Arzu bu gün milyonerdir. Xeyr ola 26 Yaşlı bir uşaq bu gün bu qədər pulu varı dövləti hardan tapır? Çünki o insan Ramim Quluzadənin belə deyim, əl altısı, Ramiz Mehdiyevinsə üzr istərim ifadəmə görə iş verənidir, ola bilsin. İnsanları şərləyib tutdurub vəzifəyə gələm məhz həmin Arzu adlı şəxs Ramiz Mehdiyevin 1 nömrəli sağ əllərindən biridir. Bəs hansı ölkədə dövlət təhlükəsizlik xidməti, daxili işlər nazirliyə hardadır? İlham Əliyev hara baxır? Hardadır? Bu qədər var dövlət. 26 yaşlı, 28 yaşlı bir uşaq hardan alıbdı? Hə? Onun tayları Qarabağda döyüşür, qəzi olur, şəhid olur. Bu isə Qarabağa getmək əvəzinə Qarabağ qazisinə qarşı döyüşür. Budur mu haqq-edalet. İndi isə o videonu bura qoyuram. Paylaşın. Qazinin öz dilindən eşitdiyiniz sözləri də bura qoyacağam. Hər kəs paylaşsın, ictimaiyyətləşdirsin. Mövzu aktual olsun ki, yenə deyirəm ha, ölkədə İlaməliyev varsa, Daxili İşlər Nazirliyi varsa, DTX varsa bu işlərə bir əl qoymalıdır. Əks təqdirdə 3-cü videoda arzu deyiləm bu şəxsiyyət sizin. Bəli, Pas TV-də mən bilirəm necə video çəkəcəm. Sağ olun, izləyin indi. Salam axşamınız xeyir olsun. Mən dünyə maliyev Əli. E, deməli, 1-ci Qaraqay vetranı. Bu da məni vəsiyəm. Məni Abbasov Hafiz Tavarişoğlu, Abbasov Arzu Hafizoğlu Azərbaycanda yaşamağa imkan vermir. Məni həmişə hədiyyə ilə, qorxu ilə harda görürlər, nə edirlər, mənə ancaq hədə qorxu gəlirlər. Mən üzümü tuturam Azərbaycan daşı, dövlət qurumlarına və Avropada yaşayan yaxşı yan, yaxşı qardaşlarıma. Mən xahiş eləyirəm mənə kömək eləyin. Məni, yəni Bu bilmə, mən harda yaşayım, nə tər yaşayım mən bilmirəm. Məni uşağla, nə bilə, hara gedirəm, ancaq məhəddə qorxu gəlir. Xahiş eləyirəm, bunu işıqlandırasınız.